10 minlərlə Azərbaycanlı ötən əsrin müxtəlif dövrlərində Qərbi Azərbaycandan deportasiya olunub və bu ərazilərin Azərbaycanın əzəli torpaqları olması tarixi həqiqətdir. Prezident İlham Əliyev bu tarixi gerçəkliyə dəfələrlə münasibət bildirib. Stat, əgər Şərqi Zəngəzur varsa, deməli Qərbi Zəngəzur da var. Bəli, Qərbi Zəngəzur bizim dədə-baba torpağımızdır. Statın sonu. Tarixi gerçəklərin araşdırılması və gələcək nəsillərə ötürülməsi bugün qloballaşan dünyada milli identikliyin qorunması baxımından olduqca əhəmiyyətlidir. Qərbi Azərbaycan icması bu missiyanı həyata keçirən təşkilatlardan biridir. Təşkilat 1989-cu ildən fəaliyyət göstərən Azərbaycan Qaçqınlar Cəmiyyəti İctimai Birliyinin hüquqi varisidir. Belə ki, bu ilin avqustun 3-də Azərbaycan Qaçqınlar Cəmiyyətinin adı dəyişdirilərək Qərbi Azərbaycan icması adlandırılıb. Əvvəllər Şuşa Şəhər İcra Hakimiyyətinin və Qarabağa Dönüş İctimai Birliyinin yerləşdiyi bina icmanın istifadəsini verilib. Prezident İlham Əliyev binada yaradılmış şəraitlə tanış olub. Ümumi sahəsi 1280 kvadrat metr olan 4 mərtəbəli binada 23 iş otağı, iclas və konfrans zalları, habelə müxtəlif yardımçı otaqlar mövcuddur. Qərbi Azərbaycan icmasının istifadəsinə verildikdən sonra qısa müddət ərzində bina təmir edilib və zəruri avadanlıqlarla təchiz olunub. Təşkilatın yeni nizamnaməsinə əsasən, Qərbi Azərbaycan icması erməni terrorizmi nəticəsində son 2 əsrdə indiki Ermənistan Respublikası ərazisindəki tarixi torpaqlarından qovulmuş bütün qaçqınları və deportasiya olunanları öz sıralarında birləşdirən, deportasiya nəticəsində əsas hüquq və azadlıqları tapdalanmış, zorakılığa və məhrumiyyətlərə məruz qalmış azərbaycanlıların və onların varislərinin hüquqlarının beynəlxalq müstəvidə bərpasını, onlara qarşı törədilən tarixi cinayətlər haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasını, bu cinayətləri törətmiş erməni millətçilərinin və Ermənistan Sovet Sosialist Respublikasının indiki varisi olan Ermənistan Respublikasının beynəlxalq müstəvidə məsuliyyətə cəlb edilməsini öz fəaliyyətinin əsas məqsədi hesab edən qeyri-kommersiya təşkilatıdır. İcmada Müşahidə Şurası, İdarə Heyəti, Nəzarət Təftiş Komissiyası, Ağsaqqallar Şurası, Ziyalılar Şurası, Qadınlar Şurası, Gənclər Birliyi, Qəyyumlar Şurası və xarici ölkələrdə nümayəndəliklər fəaliyyət göstərir. Qərbi Azərbaycanda azərbaycanlılar yaşamış 22 rayondan nümayəndələr təşkilatda təmsil olunurlar. Təşkilat 1989-cu ildən Qərbi Azərbaycan qaçqınlarının problemləri ilə məşğul olan və 1988-91-ci illərdə qaçqın düşən azərbaycanlılar barədə faktların və sənədlərin toplandığı və saxlandığı yeganə ictimai qurumdur. 1988-1991-ci illərdə Qərbi Azərbaycandan qovulmuş 50 mindən çox ailənin 20 minə qədərinə dəymiş ziyan hesablanıb və hazırda bu işlər davam etdirilir. Təşkilat eyni zamanda Qərbi Azərbaycanda Azərbaycan mədəni irsinin bütün nümunələrinin dəqiq siyasının tutulmasını həyata keçirir. Mən ikinci dəfədir ki, bu binadayam. 12 il bundan əvvəl binanın açılışında iştirak eləmişəm. Onu da bildirməliyəm ki, bu bina mənim göstərişimlə inşa edilmişdir və o vaxt ki, məcburi köçkünlər üçün nəzərdə tutulmuşdur. Qarabağdan olan məcburi köçkünlərin təşkilatı bu binada yerləşmişdir. Və bugün ikinci dəfə buradayam və artıq bu binada Qərbi Azərbaycan icması yerləşibdir. Və bugün bu binanın Qərbi Azərbaycan icmasına verilməsini biz qeyd edirik. Bildiyiniz kimi, avqust ayında Azərbaycan Qaçqınlar Cəmiyyəti Qərbi Azərbaycan icmasına çevrilmişdir
Ve ben hesap ettim ki en düzgün yer, en düzgün qərargah məhz bu bina olmalıdır. Təkcə ona görə yox ki, bu çox gözəl binadır, 4 mərtəbəlidir və burada fəaliyyət göstərmək üçün bütün imkanlar var. Heydər Əliyev mərkəzi ilə demək olar ki, üzbəüz yerləşir. Əsas səbəb o idi ki, burada vaxtı ilə yerləşmiş Qarabağın məcbur köçkünlər icması artıq öz torpaqlarına qayıdır. Və əminəm ki, gün gələcək və Qərbi Azərbaycandan olan soydaşlarımız, onların yaxınları, uşaqları, nəvələri tarixi diyarımız olan Qərbi Azərbaycana qayıdacaqlar. Mən əminəm ki, bu gün gələcək və əminəm ki, Qərbi Azərbaycanlılar böyük coşku və həvəslə öz doğma torpaqlarına qayıdıb orada yaşayacaqlar. Bunu deməyə əsas verən bir çox amillər var. Onlardan yəqin ki, ən önəmlisi xalqımızın tarixi yaddaşıdır. Və bugün Zəngilan rayonunun Ağalı kəndinin nümunəsi bunu deməyə əsas verir. Bugün Zəngilan rayonunun Ağalı kəndində yaşayan insanların böyük əksəriyyəti heç vaxt onlar üçün doğma olan torpaqları görməmişlər. Uşaqlar, gənclər, eyni zamanda torpaq həsrəti və vətən sevgisi onları ora getməyə vadar etdi. Hətta Bakıdan, Sumqayıtdan gedənlər də az deyil onların arasında. Yəni, bu xalqımızın xüsusiyyətidir. Həmişə torpaq çəkir və əminəm ki, Qərbi Azərbaycanlılar da bu fikirlə, bu arzu ilə yaşayırlar. Qərbi Azərbaycan bizim tarixi torpağımızdır. Bunu bir çox tarixi sənədlər təsdiqləyir, tarixi xəritələr təsdiqləyir, bizim tariximiz təsdiqləyir. Ancaq əfsuslar olsun ki, ermənilər Qarabağdakı kimi Qərbi Azərbaycanda da bizim bütün tarixi, dini abidələrimizi yerlə yeksan edib, dağıdıb, Azərbaycanlıların tarixi irsini silmək istəyib, ancaq buna nail ola bilməyib. Çünki tarix var, sənədlər var, xəritələr var və bu binada nümayiş etdirilən 20-ci əsrin əvvəllərinə təsadüf edən xəritə bir də onu göstərir ki, Qərbi Azərbaycan tarixi Azərbaycan diyarıdır. Şəhərlərin, kəndlərin adları Azərbaycan mənşəlidir. Və biz yaxşı bilirik ki, indiki Ermənistan ərazisində tarix boyu Azərbaycan xalqı yaşayıb. İndi əsas vəzifə ondan ibarətdir ki, dünya ictimaiyyəti də bunu bilsin. Artıq bu istiqamətdə işlər başlamışdır. Ancaq əminəm ki, icma bu işləri daha məqsəd yönlü şəkildə və nəticəyə hesablanmış tərzdə aparacaqdır. Xalqımız əsrlər boyu öz hüquqlarını qorumaq üçün, öz tarixi torpaqlarında yaşamaq üçün böyük fədakarlıq göstərmişdir. Ancaq buna baxmayaraq, tarixin müxtəlif vaxtlarında bizim xalqımız öz doğma torpaqlarından məhrum edilmişdir. 20-ci əsr bu baxımdan çox xalqımız üçün böyük faciələr gətirmişdir. 1918-ci ildə təzə yaradılmış Azərbaycan Xalq Cümhuriyyəti özünün ilk qərarlarından birində bizim tarixi şəhərimizi İrəvanı Ermənistana faktiki olaraq bağışlamışdır. Bu bağışlanmaz bir addım idi, bu xəyanət idi və cinayət idi. Və bunu biz hamımız yaxşı bilirik, xalqımız da bunu bilməlidir. Biz heç vaxt tariximizi təhrif etməməliyik. Tariximizdə şanlı səhvələr də olub,
əfsuslar olsun ki, qara səhvələr də olub. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması, fəaliyyəti, qısa müddətli fəaliyyəti haqqında mən dəfələrlə fikirlərimi bildirmişdim. Azərbaycan Demokratik Respublikasının qurucularının fəaliyyətini yüksək qiymətləndirmişdim. Bu doğrudan da dünya miqyasında ilk bir müsəlman aləmində respublika idi. Baxmayaraq ki, cəmi 2 il yaşadı. Ancaq eyni zamanda bu tariximizin qara səhifələrini də biz unutmamalıyıq, örtbastır etməməliyik. Birincisi, tarixi həqiqət təhrif edilmiş formada təqdim edilməlidir. İkincisi, bu faciəvi hadisə hamımız üçün dərs olmalıdır. O vaxt bu qərarı müxtəlif səbəblərlə izah etməyə çalışanlar da olub, bugün də var. Ancaq hesab edirəm ki, heç bir izahat qəbul edilən deyil, çünki ermənilər bax, bu addımla kifayətlənməmişlər. Əgər kimsə hesab edirdi ki, İrəvanı orada yaşayan insanlardan xəbərsiz, öz doğma diyarından məhrum etməklə Ermənistan və ermənilər kifayətlənəcək, böyük səhv edirdi. Və sonraki tarix bunu bir də göstərdi. 1920-ci ildə Sovet hökumətinin qərarı ilə və erməni millətçilərinin təkidi ilə digər bizim tarixi torpağımız Zəngəzur da Azərbaycandan ayrılıb və Ermənistana birləşdirildi. Və bu, xalqımıza qarşı növbəti cinayət idi. Bunun da məqsədi tam aydın idi. Birincisi, erməni millətçiləri Sovet hökumətində mühüm vəzifələrdə idi. Digər tərəfdən Azərbaycanı Naxçıvandan və Türkiyədən coğrafi nöqteyi nəzərdən ayırmaq üçün atılmış bir addım idi. Yəni, görün, cəmi 2 il ərzində nə qədər böyük bəlalar gətirildi xalqımızın başına və əgər kimsə hesab edirdi ki, 1918-ci ildə İrəvanı Ermənistana verməklə biz hansısa daha böyük bəlalardan özümüzü sığurtalamış ola bilərdik. Bax, Zəngəzurun Ermənistana verilməsi bir də onu göstərir ki, bu çox yanlış səhv addım idi və dediyim kimi xəyanət idi. Heç vaxt hətta səndən güclü olan qüvvə qarşısında sən geri addım atmamalısın. Hər zaman öz hüququnu qorumalısan, xüsusilə doğma torpağını qorumalısan. Bununla qərbi azərbaycanlıların faciələri bitmədi. Hamımız yaxşı bilirik ki, 1948-53-cü illərdə xalqımız növbəti deportasiyaya məruz qalmışdır. Bu, Sovet hökumətinin qərbi azərbaycanlılara və bütövlükdə Azərbaycan xalqına qarşı törədilmiş növbəti cinayət idi. Bu, eyni zamanda böyük ədalətsizlik idi, vicdansızlıq idi. Çünki 2-ci dünya müharibəsi cəmi 3 il idi, başa çatmışdır. Azərbaycan xalqı böyük fədakarlıq göstərmişdir. Təkcə Sovet Azərbaycanından olan insanların 300 mini həlak olmuşdur. O vaxt Sovet Ermənistanında yaşamış 10 minlərlə azərbaycanlı da həlak olmuşdur. Azərbaycan 2-ci dünya müharibəsində faşizm üzərində əldə edilmiş qələbədə müstəsna rol oynamışdır. Azərbaycan nefti olmasaydı, heç vaxt Sovet dövləti qələbə qazana bilməzdi. Bunu hər kəs bilir. Bu rəqəmlər dəfələrlə səsləndirilib. Benzin, sürtkü yağları, ondan sonra neft haradasa 70-80-90% Azərbaycandan təchiz edilirdi. Bütün bunlara baxmayaraq, xalqımıza qarşı növbəti cinayətin törədilməsi, yenə də deyirəm, böyük vicdansızlıqdır. Və saxta bəhanə adı altında xalqımız növbəti deportasiyaya məruz qalmışdır.
Və nəhayət 80-ci illərin sonlarında Sovet hökuməti növbəti cinayət törətdi xalqımıza qarşı və bu dəfə Ulu Öndər Heydər Əliyevin hakimiyyətdən getməsindən istifadə edərək dərhal həm erməni millətçiləri, həm onların Sovet hökumətindəki havadarları bundan istifadə edərək dərhal hərəkətə keçdilər. Heydər Əliyev 87-ci ilin noyabrında bütün vəzifələrdən uzaqlaşdırılandan 2 həftə sonra erməni millətçiləri baş qaldırdı. Sovet hökuməti onlara dəstək oldu və həm Qarabağda, həm o vaxtki Ermənistan Respublikasında xalqımıza qarşı növbəti cinayət başlamışdır. Azərbaycanlılar tarixi diyarı olan Qərbi Azərbaycandan deportasiya edildi və biz bu tarixi yaxşı bilirik, xatırlayırıq və o Azərbaycanlıların yaşadıqları məntəqələrin sayını da yaxşı bilirik. 170-dən çox kənddə ancaq Azərbaycanlılar yaşayırdı o vaxtki Ermənistanı mən nəzərdə tuturam, Ermənistan Respublikasını nəzərdə tuturam. 90-a yaxın kənddə Azərbaycanlılar əksəriyyət təşkil edirdi və bütövlükdə 300-dən çox şəhər və kəndlərdə Azərbaycanlılar yaşamışlar və onların hamısı 3 il ərzində Ermənistandan zorla çıxarıldı, qovuldu, bir çoxları öldürüldü, onlara işgəncələr verildi və bütün bu cinayətlər Sovet hökumətinin gözünün önündə baş vermişdir. Və sonuncu kəndimiz Nüvədi kəndi 91-ci ilin avqustunda deportasiya məruz qaldı. O da azmış kimi Qarabağda da xalqımıza qarşı cinayət törədildi və Qarabağın və Şərqi Zəngəzurun işğalı növbəti faciəmiz idi. Yəni, görün, təkcə 20-ci əsrdə nə qədər böyük bəlalarla xalqımız üzləşmişdir. Ancaq sınmadı, əyilmədi, inamını itirmədi, güc toplayırdı və nəticədə istədiyinə nail oldu. Və 2 il bundan əvvəl biz öz tarixi missiyamızı şərəflə yerinə yetirərək ədaləti bərpa etdik, düşmənləri torpaqlarımızdan qovduq, Azərbaycanın ərazi bütövlüyünü bərpa etdik və bugün azad edilmiş torpaqlarda yaşayırıq, qururuq, yaradırıq, dağıntıları aradan qaldırırıq və dünyaya göstərməyə çalışırıq ki, gəlin, baxın, gözlərinizi açın. Bu vəhşilikləri törədən sizin sevimli erməni xalqıdır. Hansısa yad planetdən gələnlər yox, sizin sevimli himayəniz altında oturan erməni xalqı bu cinayətləri törədib, məscidləri dağıdıb, tarixi abidələri dağıdıb, qəbirləri dağıdıb, olmazın vəhşiliklərini edib. Eynisini də onlar Qərbi Azərbaycanda da edib. Sadəcə olaraq dünya ictimaiyyəti bunu görmür, ya da ki, görmək istəmir. Necə ki, Qarabağda erməni vəhşilikləri faktiki olaraq heç kim tərəfindən təsdiqlənmirdi. Halbuki iki dəfə ATƏT-in fakt araşdırıcı missiyası o vaxtki işğal altında olan torpaqlara göndərilmişdir. Ancaq onların məruzəsinə baxdıqda yenə də ikili standartlar görürük. Bir tərəfdən məcburən o vəhşilikləri, dağıntıları, qanunsuz məskunlaşmanı etiraf etməyə məcbur oldular. Digər tərəfdən yenə də necə deyərlər, balanslı yanaşma ilə işğalçı ilə işğala məruz qalanı bir necə deyərlər, müstəviyə qoydular. Ona görə Qərbi Azərbaycanda ermənilər tərəfindən törədilmiş dağıntılar mütləq dünya ictimaiyyətinə çatdırılmalıdır. Və əminəm ki, Qərbi Azərbaycan icması
Azərbaycan dövlətinin dəstəyi ilə bunu edəcək. Və bütövlükdə 20-ci əsrdə xalqımızın çəkdiyi əzablar haqqında daha geniş məlumat verilməlidir dünya ictimaiyyətinə. Biz hər zaman həqiqəti deyirik və bugün azad edilmiş torpaqlara gələn artıq on minlərlə xarici vətəndaş öz gözləri ilə görür ki, xalqımız hansı vəhşiliklərə məruz qalıb və bugün orada gedən geniş miqyaslı quruculuq işləri bir daha xalqımızın iradəsini göstərir. Və yenə də deyirəm, Ağlı kəndinin timsalında biz xalqımızın tarixi yaddaşını görürük. Çünki yenə də deyirəm, oranı heç vaxt görməyən uşaqlar, gənclər ora qayıdıblar. Eynisini də biz əminəm ki, Qərbi Azərbaycanda da görəcəyik. Bu il başa çatır, il ərzində bir çox önəmli hadisələr baş vermişdir və biz məcburən Azərbaycan-Ermənistan sərhədində hərbi əməliyyat keçirməli olduq və bu hərbi əməliyyat nəticəsində bugün bizim tarixi şəhərlərimiz artıq vizual müşahidə yolu ilə bizim gözümüzün önündədir. Bugün biz artıq Bala Göyçənin sahilindəyik. Bugün Göyçə gölünü biz binokulsuz görürük. Və hesab edirəm ki, bu ədalətlidir. Bir. İkincisi, sentyabr toqquşmaları bizi gələcəkdə böyük problemlərdən sığortalayacaq. Çünki Ermənistanda revanşist qüvvələr baş qaldırır, istər iqtidarda, istər müxalifətdə. Faktiki olaraq bizim üçün fərqi yoxdur. Çünki Ermənistanda cəmiyyətin şuuru o qədər zəhərlənib, Azərbaycana fobiya o qədər geniş vüsət alıb ki, orada faktiki olaraq normal düşüncəyə malik olan mən siyasi deməli sahəni nəzərdə tuturam, qalmayıb. Ona görə onlar revanş fikri ilə yaşayırlar. Onlar yenə də ümid edirlər ki, kimsə gələcək, onların əvəzinə bizimlə müharibə aparacaq. Onlar da hər zaman olduğu kimi hansısa himayədarın arxasında gizlənərək yenə də öz məkirli planlarını bizə qarşı həyata keçirəcəklər. Bax, özümüzü bundan sığortalamaq üçün biz mütləq Azərbaycan-Ermənistan sərhədi istiqamətində daha əlverişli mövqələrə sahib olmalıydıq, buna nail olduq. Və bugün hətta yerləşdiyimiz yüksəklərdən Naxçıvan dağları da görsənir. Yəni, bu doğrudan da tarixi nailiyyətdir. Qarabağın Şərqi Zəngəzurun döyüş meydanında azad edilməsi tarixi hadisədir və Azərbaycan tarixində Azərbaycan durduqca qalacaq. Bu il əldə edilən həm hərbi, həm siyasi uğurlarımız da gələcək üçün zəmin yaradır. Həm qayıdış üçün, həm təhlükəsizlik üçün, həm Azərbaycanı güclü dövlət kimi qəbul etmək istəməyənlər üçün də bir dərs oldu. Və bir də göstərdi ki, bizi heç kim və heç nə dayandıra bilməz. Və mən bunu artıq bir neçə dəfə demişəm, bugün də demək istəyirəm. Bugün Laçın yolunda baş verən hadisələr növbəti anti-Azərbaycan isterikasına səbəb olub və burada təkcə Ermənistan, yox bəlkə də onlardan daha çox onların xaricdəki havadarları, onların arxasında dayanan dövlətlər yenə də Azərbaycana qarşı qara yaxma kampaniyasına başlamışdır və bax, biz bugün görüşdüyümüz
vaxtda BMT-də bizə qarşı növbəti təhribat hazırlanır. Artıq bir neçə gün bəzi xüsusi cəmfəşarlıqla seçilən ölkələr bizə qarşı növbəti çirkin planlarını həyata keçirmək əzmindədirlər. Amma hələ ki, bir şey əldə edə bilmirlər, neçə gün əlləşirlər, gələn həftədə öz səylərini göstərəcəklər. Yəni, Laçın yolunda baş verən hadisə gün kimi aydındır. Bu bizim legitim hüququmuzdur. Bizim təbii sərvətlərimiz istismar edilir. Təbii sərvətlərimiz daşınır. O təbii sərvətlərimizi istismar edənlər istənilən beynəlxalq hüquqi normaya görə cinayətkardırlar. Çünki bu bizim beynəlxalq birlik tərəfindən tanınmış ərazimizdir. Və bizim haqlı tələbimiz var ki, bizim ictimaiyyət nümayəndələri və ilk növbədə ondan əvvəl dövlət qurumlarının nümayəndələri monitorinq keçirməlidirlər. Baxmalıdırlar orada hansı işlər baş verir və o qanunsuz fəaliyyət dayandırılmalıdır. Bizim haqlı tələbimiz bundan ibarət idi. Ancaq bugün bu vəziyyət tamamilə təhrif edilmiş tərzdə təqdim edilir. Yenə yalan, yenə iftira, yenə böhtan. Kim bunu edir? Biz hamımız yaxşı bilirik. Və yenə də deyirəm, Ermənistan dövləti hal-hazırda burada ilk sıralarda deyil. Amma bu bizi heç nədən çəkindirməyəcək. Biz artıq bunu dəfələrlə sübut eləmişik. Və ikinci Qarabağ müharibəsi bunu göstərdi. Müharibədən keçən 2 il bunu göstərdi. Heç kim bizə təsir göstərə bilməz. Zənglər ola bilər, hansısa bəyanatlar ola bilər. Onlara əhmiyyət vermək lazım deyil. Sadəcə olaraq siyasi nəzakət naminə bu zənglərə biz cavab veririk. Ancaq bu bizim mövqeyimizi zərrə qədər dəyişməyəcək. Qərbi Azərbaycan icmasının bundan sonra da mütəşəkkil formada fəaliyyət göstərməsi hesab edirəm ki, hamımız üçün çox önəmlidir. Həm Qərbi Azərbaycandan olan insanlar üçün, həm də bütün Azərbaycan xalqı üçün. Və hesab edirəm ki, bundan sonra bu işi də biz məqsədyönlü şəkildə aparmalıyıq. Təşkilat yəni qurulub, icma qurulub, dövlət orqanları öz dəstəyini göstərir və göstərəcək əlavə göstərişlər mənim tərəfimdən veriləcəkdir. Ona görə hesab edirəm ki, bir neçə istiqamət üzrə icma öz işini davam etdirməlidir. Əlbəttə ki, ölkə daxilində icmanın fəaliyyəti daha da gözə görünən olmalıdır. Hər halda Azərbaycan çərçivəsində bu icmanın fəallığı çox önəmli ola bilər. Bununla bərabər hesab edirəm ki, bundan az əhmiyyət kəsb etməyən icmanın beynəlxalq müstəvidə fəaliyyəti olmalıdır. Çünki biz bu həqiqətləri dünya ictimaiyyətinin diqqətinə çatdırmalıyıq. Necə ki, Qarabağ həqiqətlərini çatdırmışdıq və faktiki olaraq 90-cı illərin əvvələrində Qarabağ münaqişəsi ilə bağlı təhrif edilmiş təsəvvürü biz tamamilə dəyişdirə bildik. Və informasiya müharibəsi və ikinci Qarabağ müharibəsi onu göstərdi, az əhmiyyət kəsb etmir. Ona görə burada da icmanın xaricdəki fəaliyyəti xüsusi önəm daşımalıdır. Sərgilər, təqdimatlar, beynəlxalq konferanslar keçirilməlidir. Azərbaycan diaspor təşkilatları ilə birlikdə aksiyalar keçirilməlidir. İndi bizim bir çox ölkələrdə diaspor təşkilatlarımız var və bu il bir Şuşada tarixi Azərbaycan diaspor təşkilatlarının qurultayını keçirdik. Xarici ölkələrin siyasi idarələri ilə təmaslar qurulmalıdır, mətbuat orqanları ilə, qanvericilik orqanları ilə. Yəni, biz haqlı olaraq öz hüququmuzu tələb etməliyik. Bu, bütün beynəlxalq konvensiyalarda
təsbit edilmiş hüquqdur. Qərbi azərbaycanlılar qanunsuz olaraq deportasiya özü də dəfələrlə məruz qalmış toplumdur. Onların hüquqları bərpa edilməlidir və onlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Və mən bunu deyəndə mən təxmin edirəm ki, yenə də Ermənistanda növbəti dəfə isterika başlayacaq ki, ay Azərbaycan gəldi, bizi işğal elədi və s. Yox. Biz bunu sülh yolu ilə eləmək istəyirik. Biz hüquqlarımızı sülh yolu ilə təmin etmək istəyirik və yenə də deyirəm, bütün konvensiyalar bu hüququ tanıyır. Ona görə buna nail olmaq üçün o cümlədən biz beynəlxalq müstəvidə daha fəal olmalıyıq. Hesab edirəm ki, icmanın çox mötəbər bir rəqəmsal platforması olmalıdır, bir portal olmalıdır. Orada həm tarixi həqiqətlər, həm tarixi abidələrimiz, ermənilər tərəfindən dağıdılan saraylar, məscidlər, şəhərlər, Azərbaycan tarixi irsinin silinməsi ilə bağlı olan faktlar öz əksini tapmalıdır. Məsəl üçün, bunu artıq dünyada da bilməyə başlayırlar və sual olunur və bu sualı biz qoymuşuq. Azərbaycan nümayəndələri bu məsələ ilə məşğul olan insanlar qoyurlar ki, indi göstərin, görün, İrəvanın tarixi mərkəzi haradır? Haradadır İrəvanın tarixi mərkəzi? Əgər deyirsiniz ki, bu ən qədim dünyanın güya, ən qədim şəhəridir, güya haradadır bunun tarixi mərkəzi? İndi baxın, görün, Cənubi Qafqazın digər ölkələrinə, Azərbaycanına, Gürcüstana, bizim şəhərlərimizdə, əksər şəhərlərdə tarixi abidələr, tarixi mərkəzlər var. İstər Bakı olsun, Gəncə olsun, Naxçıvan, Şəki, Qəbələ, digər bütün şəhərlərdə. Bəs necə ola bilər ki, İrəvanda tarixi mərkəz yoxdur? Bax, bu sadə suala qoy cavab versinlər. Və cavab da gün kimi aydındır. Ona görə ki, bu tarixi mərkəz Azərbaycan xalqının tarixi irsi idi, hansı ki onlar dağıdıblar. Və şəhər salma adı altında bütün tarixi binalarımız, o cümlədən İrəvan qalası, Sərdar sarayı dağıdılıb. Yəni, bütün bunlar göstərilməlidir. Yəni, siyasi və hüquqi tərəfdən başqa İstənilən məsələdə bunun tarixi mahiyyəti də əhmiyyət kəsb edir. Ona görə bu tarix üzərində bizim işimiz qurulmalıdır. Hüquqi tərəfə gəldikdə biz birlikdə birləşməliyik, beynəlxalq hüquqşünaslar cəlb edilməlidir. Azərbaycan dövləti burada da köməklik göstərəcək. Onlar beynəlxalq müstəvidə bu qayıdış istəyini və hüququnu necə reallaşdırmaq lazımdır yolunu göstərəcəklər. Əlbəttə ki, bizim tarixi həqiqətlərlə bağlı kitablarımız yenilənməlidir. Müəyyən dövrdə kitablar dərc edilmişdir. O cümlədən tarixi şəhərlərimizin, kəndlərimizin adları ilə bağlı kitab dərc edilmişdir. Siz o kitabın müəllifisiniz, mən onu görmüşəm. Amma onu indi çox adam görübmü Azərbaycanda? Yox. İndi bilmirəm hansı tirajla o dərc edilib. Yəni, siz təşəbbüs olaraq özünüz bunu elədiniz, imkanınız çatan tərzdir. Amma bunu dövlət səviyyəsində eləməliyik. O kitabça bütün dillərə tərcümə edilməlidir. Onun yanında bunun deməli elektron daşıyıcısı olmalıdır. Xarici dillərə tərcümə edilməlidir. Yəni ki, bu təbliğat işləri mütləq aparılmalıdır. Mən hesab edirəm ki, ildə bəlkə də bir dəfə ya da ki, iki ildən bir Bakıda Qərbi Azərbaycanla bağlı beynəlxalq konferans keçirilməlidir. Biz özümüz üçün dost saydığımız ölkələrdən alimləri dəvət edəcəyik, arxeologları, ondan sonra tarixçiləri, mötəbər bir beynəlxalq konferans keçirək, bunu təqdim eləyək. Yəni, bir çox addımlar atılmalıdır ki, bu mövzu gündəlikdən çıxmasın. Əksinə, bu mövzu beynəlxalq gündəliyə daxil edilsin. Çünki bugün Ermənistan mono dövlətdir
Ve biz bunu diyende biz haklı olarak dünya ictimaiyyətinə bildirəndə ki, bu dözülməzdir. Hansı indi Avrasiya məkanında yerləşdiyimiz regionda ölkə monodövlətdir. Və sual olunur, nə üçün məhz Ermənistan monodövlətdir? Və sual aydındır. Ona görə ki, orada imkan verməyiblər ki, başqa xalqlar orada yaşasın. Müxtəlif yollarla o xalqları oradan çıxardıblar, kimi öldürüblər, kimi hədəliyiblər, kimin evini yandırıblar. Ona görə bütün başqa millətləri oradan qovub, indi başqasının torpağında özü üçün dövlət qurub. Ermənistan heç vaxt bu ərazidə olmuyor. İndiki Ermənistan bizim torpağımızdır. Və mən bunu dəfələrlə deyəndə sonra mənə irad tuturlar, çalışırlar irad tutmağa ki, mənim ərazi iddiam var. Mən bunu tarixi həqiqət kimi deyirəm. Əgər kimsə başqa versiyanı təsdiq edə bilsə, gəlsin, təsdiq eləsin. Erməni xalqı nə vaxt bizim torpaqlarımıza köçürülüb? Hamımız yaxşı bilirik. Qarabağa nə vaxt köçürülüb? Zəngəzura nə vaxt köçürülüb? Kim tərəfindən köçürülüb? Necə köçürülüb? Və hansı məqsədlə köçürülüb? Hamısını yaxşı bilirik. Ona görə onların bizim ərazimizdə, Cənubi Qafqazda dövləti heç vaxt olmayıb. Əgər nə vaxtsa olubsa, hələ bəlli deyil kimin dövlətini onlar öz adlarından çıxmaq istəyirlər. O başqa yerdə olub. Ona görə bax, bunları biz mütləq məqsəd yönlü şəkildə, təşkilatlanmış qaydada, düzgün formada təqdim etməliyik və əminəm ki, buna nail olacaq. Və bununla paralel olaraq, mən hesab edirəm ki, birgə səylərlə biz Qərbi Azərbaycana qayıdış konsepsiyasında işləməliyik. İndi Qarabağ münaqişəsi həll olunandan sonra bizim gündəliyimizə duran məsələ budur. Əlbəttə ki, Qarabağ münaqişəsi həll olunmayana qədər bu haqda danışmaq bəlkə də tez idi. Ancaq bugün, məncə, biz vaxt itirməməliyik. Qayıdış konsepsiyası hazırlanmalıdır. Yenə də bu, necə deyərlər, sülhsevər konsepsiya olmalıdır. Biz bütün beynəlxalq konvensiyalarda bizə məqbul olan müddəaları götürüb bunun əsasında öz hüququmuzu tələb etməliyik. Qayıdış konsepsiyası olmalıdır. Bizim tarixi yaşayış yerlərinin bir çoxu, mütləq əksəriyyəti indi bomboşdur. Biz bunu bilirik. Biz öz keçmişimizi yaxşı bilirik. Qərbi Azərbaycandan olan hər bir insan öz ulu babalarının yaşadıqları yerləri yaxşı bilir. Və indi müxtəlif yollarla bu informasiyanı əldə etmək olar. Azərbaycanlıların yaşadıqları yerlərin əksəriyyətində heç kim yaşamır. Ermənistanda bütövlükdə indi depopulyasiya dövrü hökm sürür. İnsanlar oradan gedir, həm təbii artım yoxdur, eyni zamanda dözülməz həm siyasi vəziyyət, repressiyalar, faktiki olaraq diktatura və iqtisadi çətinliklər onları buna vadar edir. Yəni bizim kəndlərimiz dağıdılır və buna biz dözə bilmərik. Ona görə qayıdış konsepsiyası üzərində biz işləməliyik. Bu çox belə samballı sənəd olmalıdır. Və əlbəttə ki, digər təkliflər də mütləq olacaq. Mən sadəcə olaraq bugün bu görüş əsnasında fikirlərimi gələcək fəaliyyətinizlə bağlı bölüşmək istərdim. Əlbəttə ki, sizdən də təkliflər mən gözləyəcəm. Həm icma öz imkanları daxilində, həm Azərbaycan dövlətinin dəstəyi ilə bax, bu işlərə böyük, necə deyərlər, yer verməlidir. Və əminəm ki, buna biz nail olacağıq. Onu da bildirməliyim bir daha ki, bax, bu yer icma üçün təsadüfən seçilmədi. Bunun rəmzi mənası var. Bu binada yerləşmiş Qarabağlılar artıq Qarabağa ya qayıdıblar, ya qayıtmağa hazırlaşırlar və burada yerləşən Qərbi Azərbaycanlılar da qayıdacaqlar inşallah.
Möhtərəm Cənab Prezident, Möhtərəm Müzəffər Ali Başkomandan, Qərbi Azərbaycan icmasının rəhbərliyi və bütün üzvləri adından sizi ürəkdən salamlayır və tarixi torpaqlarımız uğrunda mübarizə aparmaq üçün bizə yaratdığınız hər tərəfli şəraitə görə sizə dərin təşəkkürümüzü bildiririk. Möhtərəm Cənab Prezident, bugün Azərbaycan xalqı, dünya azərbaycanlıları və bütün türk dünyası sizinlə qürur duyur. Siz 44 günlük vətən müharibəsi nəticəsində xalqımıza Azərbaycan tarixinin son 270 ilində analoğu olmayan möhtəşəm bir zəfər yaşatdınız. Mən ona görə Azərbaycan tarixinin son 270 ilində deyirəm ki, düz 270 il bundan əvvəl Azərbaycan xanlıqlara parçalandı və bu parçalanma son 200 ildə xalqımızın başına gələn bütün faciələrin təməli oldu. Bu parçalanmadan az sonra ərazilərimiz yad ellər tərəfindən işğal olundu, əhəlimiz dəfələrlə deportasiyalara, soyqırımlara, etnik təmizləmələrə məruz qaldı. Faciələrlə dolu bu tarixi proses düz 200 il davam elədi. Yalnız 2020-ci il sentyabrın 27-sində sizin siyasi iradəniz, diplomatik gücünüz və hərbi sərkərdəlik bacarığınızla bu 200 illik tarixi proses durduruldu və geriyə sayım başladı. İlk növbədə 30 il işğal altında qalan torpaqlarımız düşməndən azad edildi. Və bugün biz qətiyyən şübhə etmirik ki, bu geriyə sayım 200 il əvvəlki sıfır nöqtəsinə qədər davam eləyəcək və biz Qərbi Azərbaycanlılar da öz tarixi torpaqlarımıza qayıtmaq imkanı əldə edəcəyik. Möhtərəm Cənab Prezident, uzun illər Azərbaycan Qaşqınlar Cəmiyyəti adı ilə fəaliyyət göstərən bir qurumun bugün Qərbi Azərbaycan icması kimi fəaliyyətini davam etdirməsi üçün göstərdiyiniz dəstəyə, yaratdığınız şəraitə görə bir daha sizə təşəkkürümüzü bildiririk. Bu, bizə tarixi torpaqlarımıza qayıtmaq uğrunda apardığımız mübarizədə yeni güc verir. Əslində, bu mübarizənin təməlini 1997-ci il dekabrın 18-də imzaladığı Azərbaycanlıların deportasiyası haqqında və 1998-ci il martın 26-sında imzaladığı Azərbaycanlıların soyqırımı haqqında tarixi fərmanları ilə Ulu Öndər Heydər Əliyev qoymuşdu. Və bu mübarizəni davam etdirmək, sona çatdırmaq hər birimizin vətəndaşlıq və Ulu Öndərin ruhu qarşısında övladlıq borcumuzdur. Möhtərəm Cənab Prezident, Qərbi Azərbaycan icması olaraq biz çiynimizi hansı ağır və şərəfli yükün altına verdiyimizin fərqindəyik və sizi əmin edirik ki, Qərbi Azərbaycan həqiqətlərinin öyrənilməsi, dünya ictimaiyyətinə çatdırılması, erməni saxtakarlıqlarının, erməni yalanlarının sona qədər ifşası və son 200 ildə Qərbi Azərbaycandan qovulmuş azərbaycanlıların, onların varislərinin hüquqlarının beynəlxalq müstəviyə çıxarılması, bərpası və bütün bu cinayətlərə görə Ermənistan dövlətinin və erməni millətçilərinin beynəlxalq məhkəmələrdə cəzalandırılması üçün mümkün olan hər şeyi eləyəcəyik. Böyütərəm Cənab Prezident, fürsətdən istifadə edib Qərbi Azərbaycan torpaqlarına mənəvi qayıdışın təməlini qoyan sərəncamlarınıza görə sizə təşəkkür eləyirik. Belə sərəncamların sayı son il yarım ərzində 4-dür. Aşıq Ələsgərin 200 illik yubileyi, Aşıq Ələsgərin Bakı şəhərində heykəlinin ucaldılması, İravan Məllimlər Seminariyasının və İravan Dövlət Azərbaycan Dram Teatrının 140 illik yubileylərinin keçirilməsi ilə bağlı sərəncamlarınız tarixi torpaqlarımızdakı mənəvi irsimizə sahib çıxmağın parlaq nümunəsidir. Bu il Qərbi Azərbaycanda daha bir təhsil ocağının, İravanda ilk dünyəvi məktəb olan İravan Qəza Məktəbinin 190, onun bazasında yaradılan İravan Gimnaziyasının 140 illiyidir. O gimnaziyanın ki, 1918-ci ildə onun sonuncu buraxılışını Azərbaycanın böyük elmi və dövlət xadimi Əziz Əliyev qızıl medalla bitirmişdir. Möhtərəm Cənab Prezident, bugün xalqımız üçün tarixi bir gündür. Qarabağımızı, Şərqi Zəngəzurumuzu, Şuşamızı xalqımıza qaytaran, xalqımıza qürur, dövlətimizə baş ucalığı gətirən Müzəffər Ali Başkomandanımızın ad günüdür. Bu münasibətlə Qərbi Azərbaycan icmasının bütün üzvləri adından
sizi ürəkdən təbrik edirəm. Taleyinizin bu önemli gününde vaxt ayırıp bizimle bir arada olduğunuz için size bir daha teşekkürümüzü bildiririk. Sonda istəyirəm biləsiniz ki, bütün Azerbaycan xalqı kimi, bütün dünya Azerbaycanlıları kimi, onların bir parçası olan biz Qərb Azerbaycanlılar da bütün fəaliyyətinizdə son nəfərimizə və son nəfəsimizə qədər yanınızda. Sağ olun. Möhtərəm cənab prezident, hörmətli tədbir iştirakçıları. Əvvəla sabahınız xeyir olsun. Hər birinizi ürəkdən salamlayıram. Cənab prezidentin bugün burada qeyd etdiyi kimi 20-ci əsrdə Qərbi Azərbaycanda yaşayan soydaşlarımız erməni vəşirləri nəticəsində etnik mənsubiyyətlərinə görə 4 dəfə öz dədə-baba yurtlarından didərgin salınmışlar. Sonuncu 1988-ci il deportasiyasından sonra bu insanların ictimai mədəni birliyinə nail olmaq məqsədi ilə Azərbaycan Qaçqınlar Cəmiyyəti yaradılmışdır. Həmin cəmiyyətin bazasında yenidən təşkil edilmiş Qərbi Azərbaycan icmasının fəaliyyətə başlaması münasibətilə bütün soydaşlarımıza göz aydınlıq vermək istəyirəm. Gözünüz aydın olsun. Bu arzularımızın reallaşdırmasına böyük qayğı göstərən bu gün dekabrın 24-də burada öz iştirakı ilə tədbirimizin və icmanın mahiyyətini dəfələrlə yüksəldən cənab prezidentə sonsuz minnətdarlığımızı bildiririk. Əslində, 10 illər ərzində öz doğma torpaqlarını dərk etməyə məcbur olmuş Qərbi Azərbaycanlılar müxtəlif qurumlarda birləşərək daim öz etirazlarını və tələblərini bildirmiş, bu məsələyə beynəlxalq səviyyədə diqqət cəlb etməyə dəfələrlə müxtəlif cəhdlər göstəriblər. Ötən zaman müddətində neçə-neçə kütləvi informasiya vasitələri, qəzetlər, saytlar yaradılmış, dədə-baba yurdumuzun tarixinə, adət-ənənələrinə və digər məsələlərə həsr edilmiş yüzlərlə məqalə və onlarla kitablar yazılmışdır. Ancaq nəyi, necə və nə vaxt etmək lazım olduğunu hamıdan yaxşı bilən cənab prezident 30 ilə yaxın Ermənistanın işğalı altında olan əzəli torpaqlarımız azad edildikdən sonra bu icmanın vahid bir qurumda birləşməsini məsləhət bilib, əslində icmaya sahib çıxıb, onun fəaliyyətinə şərait yaradıb və biz məhz indi bu işin vacib olduğu nümayiş etdirilmişdir. Həqiqətən, son 500 illik, bəlkə də daha böyük tariximizin ən mübarizələrindən biri olan bu şanlı qələbə, Müzəffər Ali Başkomandanın qətiyyətini, əzmkarlığını, hərbi siyasi iradəsini bütün dünyaya bir daha nümayiş etdirdi. Xalqımız bu qələbəni Ümumxalq Bayramı kimi dəyərləndirdi. Sirabi əskərindən Ali Başkomandanına kimi hamı bir-birini ürəkdən təbrik elədi. Bugünkü imkandan istifadə edərək xalqımızın inamını özünə qaytaran, Azərbaycan dövlətinin və xalqının qüdrətini, sarsılmaz iradəsini, ordumuzun gücünü beynəlxalq səviyyədə nümayiş etdirən möhtəşəm qələbə münasibəti ilə icmamız adından cənab prezidenti ürəkdən təbrik edirəm. Bu qələbə Azərbaycanı sonsuz məhəbbətlə sevən ümumilli lider Heydər Əliyevin azadlıq ideallarının parlaq təzahürü kimi xüsusi əhəmiyyətə malikdir. Onun vəsiyyətlərini reallaşdıran Azərbaycanın dünya siyasətinin bütün labirintlərindən yüksək məharətlə keçirərək bizə qələbə sevincini yaşadan, ölkəmizi dünyada qalib dövlət, xalqımızı isə məğrur xalq kimi tanıdan Müzəffər Ali Başkomandan İlham Əliyevə öz minnətdarlığımızı bildiririk. Möhtərəm cənab prezident, təxminən bir il bundan əvvəl siz mənim sadə əməyimi yüksək qiymətləndirərək məni vətənin ali mükafatlarından biri olan birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif etmişdiniz. Bugünkü görüşümüzdən istifadə edərək, yüksək diqqətinizə görə sizə dərin minnətdarlığımı çatdırıram və bildirmək istəyirəm ki, bütün xalqımız kimi mən də sizin rəhbərlik etdiyiniz bu qalib vətənə xidmət etməkdən böyük məmnunluq hiss keçirirəm və ömrümün sonuna kimi
bu dövlətə, bu xalqa, bu ölkəyə sadaqətlə qulluq etməyimə söz verirəm. Sizə məlumat vermək istəyirəm ki, bu sahədə apardığınız məqsədyönlü və müdrik siyasətdən ruhlanaraq bu il Qərbi Azərbaycan Həqiqətləri adlı tarixi mənbələrə əsaslanan kitabı başa çatdırıb, onu oxuculara təqdim etdirmişəm. Hörmətli tədbir iştirakçıları, çıxışımın sonunda əmin olduğumu bildirmək istəyirəm ki, Cənab Prezidentin müdrik rəhbərliyi ilə yaxın gələcəkdə xəyallarda yaşatdığımız reallıqlara qovuşacaq, öz doğma torpaqlarımıza gedib, dədə-babalarımızın məzarlarını, oradakı müqəddəs abidələri ziyarət edəcəyik. Bu yolda sizin hamınıza uğurlar arzulayıram. Təşəkkür edirəm, diqqət edin. Zat-aliləri, möhtərəm cənab prezident, icazə verin sizi Qərbi Azərbaycan İcmasının Qadınlar Şurası və erməni təcavüzü nəticəsində öz doğma torpaqlarından didərgin düşmüş çoxsaylı qaçqın bacı və analarımız adından salamlayım. Bugünkü bu ali məclisdə çıxış etmək sözsüz ki, mənə böyük şərəfdir. Amma sizin zat-alinizin, müzəffər ali başkomandanın qarşısında çıxış etmək bir o qədər çətin və məsuliyyətlidir. Möhtərəm cənab prezident, Azərbaycan xalqı hələ də müzəffər sərkərdəliyinizlə 44 günlük vətən müharibəsində qazandığımız möhtəşəm zəfərin tükənməz sevincini yaşayır və bundan sonra da daima bu sevinclə yaşayacaqdır. Sizin sarsılmaz və qətiyyətli siyasi iradənizin rəmzi olan və dünya hərb tarixinə dəmir yumruq əməliyyat kimi yazılmış vətən müharibəsində rəşadətli milli ordumuzun qəhrəmanlığı və xalqımızın milli birliyi ilə bir neçə əsrlik tarixə malik olan dünya erməniliyi əbəd olaraq məğlubiyyətə düçar oldu və 30 il düşmən tapdağında olan Qarabağ azad edilərək məcburi köçkün soydaşlarımızın doğma yurtlarında hüququ bərpa olundu. Qürur hissi ilə deməliyik ki, gələcək nəsillər üçün tükənməz mənəvi sərvət olan bu zəfərlə siz tarixi ədaləti bərpa etdiniz. Xalqımızı dünyaya qalib, şərəfli və qürurlu, məğlub edilməz bir xalq kimi tanıtdınız. Sizə sonsuz təşəkkürlər, möhtərəm cənab prezident. Minnətdarlıqla deməliyik ki, sizin fəaliyyətiniz boyu Azərbaycan xalqının milli maraqları naminə qəbul etdiyiniz qərarlar xalqımızın rifahını, dövlətimizin güc və nüfuzunu dünyada ildən ilə daha da artırır. Ulu öndərimiz Heydər Əliyevin bütün vəsiyyətlərini sədaqətlə həyata keçirərək müasir dövrün çağırışlarına cavab verən, uzaq görən siyasətini sayəsində və zəngin dövlət idarə etmə təcrübənizlə Azərbaycan bugün tarixinin intibah dövrünü yaşayır. Ötən illər ərzində siz təkcə Qarabağ uğrunda mübarizə aparmadınız. Siz ən mötəbər kürsülərdə, ən mürəkkəb məqamlarda İrəvanın, Zəngəzurun və Göyçənin Azərbaycanın tarixi torpaqları olduğunu və bu tarixi ədalətsizliklə Azərbaycan xalqının heç vaxt bağışlamayacağını dünyaya bəyan etdiniz. Müdrikliklə səsləndirdiyiniz və bugün hər kəsin dillər əzvəri olan nəyi, necə və nə vaxt etmək istərim, bunu mən bilirəm, dərin mənalı fikirləriniz bugün Qərbi Azərbaycan icmasının da fəaliyyətinin yol xəritəsidir. Həyata keçirdiyiniz məqsəd yönlü siyasətin nəticəsidir ki, Qarabağın azad olunması uğrunda bir yumruq olan dünya azərbaycanlıları zaman-zaman etnik təmizləməyə, soyqırma, deportasiya məruz qalmış minlərlə qaçqın soydaşımızın tarixi Azərbaycan torpaqları üzərində hüquqlarının bərpası üçün Müzəffər Ali Başkomandanın əmrini gözləyir. Əminik ki, prinsipallığınız, müdrik və uzaq görən diplomatiyanızla, dövlətimizin gücü və milli birliyimizlə xalqımız haqlı mübarizəsində öz məqsədinə qovuşacaqdır. Möhtərəm cənab prezident, özümə borc bilərək böyük ehtiramla bildirməliyəm ki, Respublikamızın birinci vitse prezidenti möhtərəm Mehriban xanım Əliyevanın yorulmaz fəaliyyəti və uğurlu mədəniyyət diplomatiyası ilə xalqımızın qədim, eləcə də ümumtürk və ümumbəşər mədəniyyətinə çoxsaylı töhfələr bəxş olunub və Azərbaycan bugün bu qədim və zəngin mədəniyyəti ilə dünyanın talentlıq mərkəzi kimi təbliğ edilir və təqdir edilir. Ərazi bütövlüyümüz və torpaqlarımızın azadlığı uğrunda canından keçmiş şəhidlərimizin ailələrinə, qazi və müharibə veteranlarına
göstərilən ən yüksək dövlət qayğısı məhz sizin və möhtərəm Mehriban xanım Əliyevanın nəcib və humanist əməllərinizin sübutudur. Möhtərəm cənab prezident, Azərbaycan xalqı qarşısında misilsiz və fədakar xidmətlərinizlə siz bugünkü və gələcək nəsillər üçün örnək olmaqla həm də dünya azərbaycanlılarının, eləcə də hər bir qərb azərbaycanlının iftixarı, qüruru, dayağı və güvənc yerisiz. Bir daha bu ali məclisdən sizi əmin etmək istərdik ki, qərb Azərbaycan icmasının, eləcə də icmanın qadınlar şurasının hər bir üzvü sizin müqəddəs siyasi kursu var qüvvəsi ilə dəstəkləyəcək və qəsb edilmiş tarixi Azərbaycan torpaqlar üzərində xalqımızın itirilmiş hüquqlarının bərpası yolunda müsəlləh əskəriniz olacaqdır. Diqqətinizə görə çox sağ olun. Allah sizi qorusun. Allah sizin ailənizi qorusun. Möhtərəm cənab prezident, mən də təbriklərə qoşularaq sizi doğum gününüz münasibətilə səmimi qəlbdən təbrik edirəm. Sizə uzun ömür, möhkəm can sağlığı və gələcək fəaliyyətinizdə bol-bol uğurlar arzu edirəm. Bugün Qərbi Azərbaycandan deportasiya olunmuş insanların varislərinin bir araya gələrək Qərbi Azərbaycan icmasının təsis etməsi mən hesab edirəm tarixi bir hadisədir. İcmanın yaradılmasının ilk mərhələsindən başlamış bu günə qədər icmaya sizin diqqət və qayğınızın biz şahidiyik. Və sizin üçün özəl olan bu gündə Azərbaycan Qərbi Azərbaycan icmasına gəlməniz və bizimlə bir arada olmağınız bu diqqət və qayğını bariz nümunəsidir. Mən bu qayğıya, bu diqqətə görə Qərbi Azərbaycan icmasının axsaqqalları və ziyalıları adından sizə dərin təşəkkürümü və səmimi minnətdarımı bildirirəm. Möhtərəm cənab prezident, Qərbi Azərbaycan icmasının siz də öz çıxışınızda qeyd elədiyi kimi ən ümdə amalı tarixi Qərbi Azərbaycan torpaqları olan Göyçiyə, İravana qayıtmaqdır. Bu günləri Qərbi Azərbaycan icmasının da bizim Qərbi Azərbaycandan olmuş və Azərbaycanın elmi, mədəni, ictimai, siyasi həyatında böyük xidmətlər göstərmiş çoxlu sayda axsaqqallarımız var və icmaya axın bu gündə davam edir. Burada qeyd olunduğu kimi, möhtərəm cənab prezident, sizin Müzəffər Ali Başkomandan kimi rəşadətli Azərbaycan ordusuna rəhbərliyiniz sayəsində qəhrəman ordumuz torpaqlarımızı işğaldan azad etdi, ərazi bütövlüyümüz bərpa olundu. Bu möhtəşəm tarixi qələbə Qərbi Azərbaycanlıları da öz doğma torpaqlarına qayıtmaq hüququ yaratdı, qayıtmağa onlarda ümid yaratdı. Möhtərəm cənab prezident, Qərbi Azərbaycandan deportasiya olunmuş insanlara münasibət müxtəlif dövrdə eyni olmayıbdır. Məhz müxtəlif dövrdə siyasi hakimiyyətin bu insanlara olan ögey münasibəti sayəsində bu insanlar böyük məhrumiyyətlərə düçar olublar, itkilər veriblər. Bu da bir tarixi faktdır ki, yalnız Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəldikdən sonra və hakimiyyətinin bütün dövrlərində bu insanlara diqqət, qayğı olubdur və onların bir çox problemlərinin həll olması sayəsində uğurlu addımlar atılıbdır. Bu böyük faciə hüquqi siyasi qiymət də vaxtı ilə verilməyibdir. Burada xatırlanan Ulu Öndər Heydər Əliyev ikinci dəfə Azərbaycanda hakimiyyətə gəldikdən sonra imzaladığı fərmanlardan sonra yalnız bu deportasiya və soyqırımına hüquqi siyasi qiymət verilib.
bu hadiselerin, bu facianın sistemli araştırılması ve geniş miqyasda ictimailəşdirilməsi üçün ciddi adımlar atılıbdır. Bütün bunlara baxmayaraq, möhtərəm cənab prezident, Qərbi Azərbaycandan olan ziyalılar Azərbaycanın elm, təhsil, səhiyyə, mədəniyyət, incəsənət, incəsənətinə çox böyük töhfələr veriblər. Bu ziyalılardan mən bugün böyük qürur hissi ilə böyük ictimai siyasi xadim, dövlət xadimi Əziz Əliyevin, akademiklərdən Mustafa bəy Topçubaşovun, Heydər Hüseynovu, Zərfə xanım Əliyevanı, Həsən Əliyevi, Cəlal Əliyevi, böyük ustad Aşıq Ələsgəri, böyük bəstəkarımız Səid Rüstəmovu, böyük ədəbiyyat şunaslarımızdan Cəfər xandan, Mirəli Seyidovu və Hüseyin, rejissorumuz Hüseyin Seyidzadənin adını çəkmək istərdim. Bu gündə bu insanlar qədir bilən Azərbaycan xalqı tərəfindən böyük ehtiramla xatırlanırlar. Möhtərəm cənab prezident, sizin qüdrətiniz və apardığınız uğurlu xarici və daxili siyasət sayəsində biz əminik ki, Qərbi Azərbaycanlıların da tarixi torpaqlarına qayıdacağı gün uzaq deyil. Bugün biz Qarabağdayıq, Şuşadayıq, Laçındayıq, Kəlbəcərdəyik. Növbəti ünvanımız, növbəti hədəfimiz isə tarixi torpaqlarımız Qərbi Azərbaycandır. Son olaraq mən də istərdim fürsətdən istifadə edərək mənim fəaliyyətimi yüksək qiymətləndirdiyinizə görə və Azərbaycanın ən ali ordenlərindən biri olan birinci dərəcəli vətənə xidmət ordeni ilə təltif etdiyinizə görə sizə dərin təşəkkürümü, səmimi minnətdarlığımı bildirim və bundan sonraki fəaliyyətimdə də vətənə, dövlətimizə, Ulu Öndər Heydər Əliyevin siyasi kursuna sədaqətlə xidmət edəcəyimi bir daha vurğulayım. Təşəkkür edirəm. Möhtərəm cənab prezident, bizimlə görüşdüyünüz üçün, zaman ayırdığınız üçün sizə dərin minnətdarlığımızı bildirirəm. Bu görüş sizin böyük Azərbaycanın bir parçası olan Qədim İrəvan, Göyçə, Zəngəzur, Ağbaba torpaqlarına, o torpaqların insanlarına olan diqqətinizin və qayğınızın təzahürüdür. Sizinlə, ölkəmizin prezidenti ilə, müzəffər Ali Başkomandanla görüşmək hər birimiz üçün böyük şərəfdir və bütün ömür boyu yadımızda qalan bir hadisədir. Sizin ölkəmizin iqtisadi və sosial inkişafı, beynəlxalq nüfuzunun artması, xalqımızın rifahının yüksəlməsinə və daha gözəl gələcəyinin təmin edilməsinə xidmət edən siyasətiniz bütün Azərbaycan vətəndaşlarının dərin rəğbətini qazanmışdır. Ölkəmizin bütün bölgələrində məskunlaşmış Qərbi Azərbaycanlılar da sizin rəhbərliyinizlə əldə edilən böyük uğurlardan, Azərbaycanın qüdrətinin artmasından fərəhlənir, qürur hissi keçirir. Qərbi Azərbaycan zəngin tarixi, mədəniyyəti, adət-ənənəsi olan bir tarixi Azərbaycan bölgəsidir. Bu bölgənin dərin kökləri və özünə məxsus siması olan memarlığı, xalq sənəti, musiqi ənənələri formalaşmışdır. Dağlıq ərazilərin sərt iqlim şəraiti, böyük zəhmət tələb edən təsərrüfat həyatı bu torpaqlarda yaşayan insanların xarakterinə də öz təsirini göstərmişdir. Zəhmətkeşlik, dözümlülük, vətənpərvərlik, dilinə, dininə, milli mənəvi dəyərlərinə, adət-ənənələrinə sadiqlik Qərbi Azərbaycanlılara xas olan cəhətlərdir. Elmə, təhsilə böyük həvəs və hürmət, mütərəqqi mədəniyyətə rəğbət bölgənin insanları arasında görkəmli siyasətçilərin, elm və mədəniyyət xadimlərinin yetişməsinə səbəb olmuşdur. 20-ci əsrdə erməni millətçilərinin torpaqlarımızın mənimsənilməsinə yönəlmiş düşmənçilik siyasəti onların vətənə məhəbbətini, vətənpərvərlik hisslərini daha da artırmışdır. Sovet hakimiyyəti tərəfindən həyata keçirilən deportasiyalar Qərbi Azərbaycanlıları öz yurt yuvalarından didərgin salmış və çoxsaylı insan tələfatı ilə nəticələnmişdir. Bu çətinliklər bizi daha da möhkəmləndirmiş, milli təəssüfkeşliyimizi və dövlətçilik məfkürəmizi gücləndirmişdir.
Qərbi Azərbaycanlılar böyük Heydər Əliyev şəxsiyyətinə, Azərbaycana rəhbərlik etdiyi Sovet dövründən dərin məhəbbət bəsləmişlər. Ona millətin atası və xilaskarı kimi baxmışlar. 70-80-ci illərdə Ermənistanda məruz qaldıqları təzyiqlərə yalnız Heydər Əliyevin nüfuzuna və siyasətçi kimi qüdrətinə arxalanıb davam gətirmişlər. Heydər Əliyevin Sovet hökumətinin rəhbərliyindən getməsi Qərbi Azərbaycanlıların sonraki acı taleyinin başlanğıcı oldu. Möhtərəm cənab prezident, 44 günlük vətən müharibəsi günlərində bütün xalqımız yumruq kimi birləşərək, bir həyəcanla, bir arzuyla, bir ümidlə yaşayırdı. Ali Başkomandanın şəhərlərimizin və kəndlərimizin bir-birinin ardınca düşmənlərdən təmizlənməsi və nəhayət əziz Şuşamızın azad olunması barədə zəfər müjdələrini eşidərək həyatımızın ən fərəhli anlarını yaşayırdıq. Bu zaman biz həmişə olduğu kimi sizinlə idik. Sizin hər bir sözünüz bizim ürəyimizdə əks-səda doğururdu. Və mən düşünürəm ki, bu anlar, bu günlər prezidentlə xalqın bir olmasının ən gözəl, ən parlaq bir nümayişi idi. Qərbi Azərbaycan əsrli vətəndaşlarımız da vətən müharibəsində, birinci Qarabağ müharibəsində olduğu kimi iştirak etdilər və əllərindən gələni əsirgəmədilər vətənimizin qorunması üçün, torpaqlarımızın azad edilməsi üçün. Qərbi Azərbaycanlılar heç zaman öz öz doğma torpaqlarını unutmamışlar. Böyük Azərbaycan xalqının bir hissəsi olaraq biz öz kiçik vətənimizin həsrətini həmişə çəkmişik. 44 günlük müharibənin zəfəri, İşğal altında olan Qarabağ, Şərqi Zəngəzur torpaqlarının azad edilməsi bizi də öz torpaqlarımıza bir qədər yaxınlaşdırdı. İndi biz Kəlbəcər dağlarında dayanıb, Zəngilanda dayanıb öz torpaqlarımızı, öz kəndlərimizi, el-obalarımızı görə biləcəyik. Möhtərəm cənab prezident, böyük qələbənin əldə edilməsi üçün bütün xalqımız sizə, Ali Başkomandana və rəşadətli ordumuza minnətdardır. Siz ölkəyə rəhbərlik etdiyiniz dövrdə öz siyasətinizlə günbəgün bu qələbəni yaxınlaşdırmışsınız. Sizin ulu öndərin ideyalarına sadiqliyiniz, müdrikliyiniz, cəsarətiniz, iradəniz bu zəfəri təmin etmiş və əminik ki, bundan sonra da bütün müqavimət cəhdlərini dəf edərək yeni qələbələrə ölkəmizi aparacaq. Möhtərəm cənab prezident, dərin minnətdarlığımızı bildirirəm öz adımdan, həmkarlarımız adından ki, siz Qərbi Azərbaycan, Azərbaycanlılar icmasına bu qədər böyük önəm verdiniz. Sizin çıxışınızda, proqram çıxışınızda biz gələcək fəaliyyətimiz üçün artıq istiqamətləri müəyyənləşdirdik. Və sizə əmin etmək istəyirəm ki, burada əyləşən hər bir kəs və əyləşməyənlər də hamısı əlindən gələni edəcək, heç nəyə əsirgəməyəcək, canını əsirgəməyəcək ki, sizin dediklərinizi həyata keçirsin və doğrudan da Qərbi Azərbaycan kimi bizim vətənimizin gözəl, böyük bir hissəsinə, tarixi hissəsinə qayıdışımızı təmin etsin. Təşəkkür edirəm sizə və səmimi qəlbdən sizi ad gündüz münasibətləri təbrik edirəm. Cənab prezident, biz sizinlə fəxr edirik. Çox sağ olun. Biz sizinlə doğrudan da ad gününüz münasibəti ilə hörmətli Mehriban xanım da sizinlə bir yerdə, sizin bütün doğmalarınızı təbrik eləyirəm və sizə uzun, sağlam, xoşbaxt, qələbələrlə doğru ömür arzulayıram. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Dərdlərini el danışsın, mən yazım. Yuxusunu gül soruşsun, mən yozum. Yadında mı göçə gölüm arazım, o tayında, bu tayında vətəndir. Möhtərəm cənab prezidentimiz, düşmən üzərində möhtəşəm zəfər çalmış qəhrəman ordumuzun təmir yumruqlu Ali Başkomandanı, Aşıq Ələskərimizin məzarı, ruhlarımızın narahat yatdıqları viran edilmiş yurt yuvad yerlərimizin torpaqları, müqəddəs ziyarət yerlərimiz və məscidlərimizin bünövrləri göçə gölünün vətən olan o tayı və bu tayı bizim yolumuzu gözləyir. Bugün rəhbərliyiniz altında keçirilən bu mübarək tədbirdə sadaladığım yerlərin gözlərinə bir ümid işığı, gerçəkləşməkdə olan arzuların nuru səpilir. Bu tədbirdə mənim də iştirakımı, fikir söyləməyimi rəva bildiyiniz üçün
Zat əllərinizə dərin minnətdarlığımı bildirirəm. Qeyd edirəm ki, bu təkcə mənim deyil, bizim də ailəmiz kimi doğma dedəbara torpaqlarına dərgin salınmış yüz minlərlə həmyerlərimin Ermən dağlarının təklərindən dünyaya gəlmiş insanların dualarının əksədasıdır. Bu insanlar mənə fürsət düşdüyü zaman bu minnətdarlığı da çatdırmağı tövsiyə etdilər. Mən, möhtərəm Ali Başkomandanımız, cənab prezident, sizin fərmanınızla Azərbaycanın xalq şairi Yüksək adına layiq görmüş ilk qərbi Azərbaycan vətəndaşıyam. İlk Ermənistan vətəndaşıyam. Zat əllərini. Mən Ermən dağları ona görə deyirəm ki, Ermənistana görə deyirəm ki, o torpaqlar Ermən dağları ilə bağlıdır. Ermənilərin adı ilə bağlı deyil. Hələ Nizami Gəncəvi Xosrov Bəşirin əsərində yazır ki, yay gələndə Şiringilin obası eli Ermən dağlarına köçərdi. Və biz, mənə belə gəlir ki, Ermənistan sözünü eynə yox, ə hərfi ilə deməliyik ki, çünki cəmaat bilsin ki, bu Ermən dağlarıdır və mənim məktəbimdə şeylərim də var. Möhtərəm Cənab Prezidentimiz, Ali Başkomandanımız bayrağı altında düşmən üzərində möhtəşəm qələbəsi xalqımızın və ordumuzun vətən sevgisi ilə yanaşı sizə olan böyük inamının və etiramının parlaq təcəlli oldu. Bu zəfəri təmin etməklə siz yalnız BMT-nin nüfuzunu itirmiş 4 qətləməsinin deyil, bizə düşmən kəsilmiş çox güclü dövlətlərə rəhbərlik edənlərin dərsini verdiniz. Bugün əsasını qoyulan Qərbi Azərbaycan icmasının yaradılması ilə siz hələ 1947-ci ilin dekabrında Yosif Stalinin erməni millətçilərinin fətvasına tabi olaraq imzalamış olduğu o mənfur didərginlik fərmanının üstünə qələm çəkdiniz. Bu böyük bir zəfərdir, böyük bir qələbədir və bunu heç kəs buna ürək eləyə bilməzdir. Bugün Qərbi Azərbaycanın dərgin salınmış insanlar və dünyasını dəyişənlərin ruhları uğrunda cəsarətlə vuruşduğunuz Qərbi Zəngəzura qədəm qoyacaqları günlərə böyük inam, həyəcan və vətən sevgisi ilə silahlanmış halda baxırlar. Dəfələrlə adını çəkdiyiniz Bazar çayla doğulduğum Dərələyəzin Paşalı bölgəsindəki erir kəndi ilə arası cəmisi 2 saatlik yoldur. Əhd eləmişəm, möhtərəm prezidentimiz. İnşallah biz torpaqlara qayıdacağıq və mən doğulduğum Herer kəndində viran olunmuş evimizin yerində məscid tikdirəcəm və onun adını Zəfər Məscidi qoyacağam. Fürsətdən istifadə edib bir iki təklif demək istəyərdim. Çünki bugün Azərbaycanda bir neçə qəzet çıxır ki, bunları Qərbi Azərbaycanlar deməli yaradıblar. Zəngəzur qəzeti var, Dərələyəz qəzeti var, başqaları var. Bildiyim qədər Qərbi Azərbaycan televiziyası var, Əziz müəllim onu bilir. Mənə belə gəlir ki, biz bütün bunları hamısı yığmalıyıq bu icmanın ətrafına. Dövlət tərəfindən vəsait ayrılmalıdır ki, bunlar birbaşa işləyə bilsinlər. Çünki informasiya çox güclü bir şeydir və təkcə Azərbaycan dilində deyil, mənə belə gəlir ki, bizim icmamızın ingilis dilində, alman dilində, ərəb dilində, başqa dillərdə mütləq bir qəzeti olmalıdır və başqa bir təlifim var. Mənə belə gəlir ki, Azərbaycan Respublikasında Qərbi Azərbaycan adlı ensiklopediya başlanacaq yaradılmalıdır. Bu ensiklopediyada Ermənistanda, Qərbi Azərbaycanda biz orana bax qayıdacağıq. Ola bilər 1 ilə, 5 ilə, 10 ilə. Zaman keçir və nə qədər ki, bugün həyatda Qərbi Azərbaycandan gələn informasiya daşıyıcıları var, burada oturan hörmətli alimlərimiz kimi. Onların hamısı bu işə cəlb olunmalıdır və Qərbi Azərbaycanda Ermən dağlarının ətəyində olan hər bir qəbrin, hər bir daşın, hər bir məscidin hamısının adları bir-bir çəkilməlidir. Məsələn, Həsən Birzənin 5-6 ciltlik Dərələyəz kitabı vardı və ya xərtələr var. Diqqətinizə görə minnətdaram və mən də məni sevən, mənim şeirlərimi əzbərləyən Qərbi Azərbaycanların adından sizin ad gününüzü, doğum gününüzü təbrik edirik. Cənab prezident, bayaq dedilər mənim həmyerlərim, doğrudan da Qərbi Azərbaycanlılar hər zaman sizin yanınızda olacaqlar və bizim dediyimiz dedikdir, sözümüz sözdür.
Çok sağ olun. Burada seslenen bütün teklifler elbette ki geniş tahlil edilecek ve hatta seslenmeyen teklifleri de ben gözleyeceğim. Ve onu da bildirmeliyim ki, ben de hesap edirəm ki, faaliyet daha məqsəd yönlü olmalıdır ve bugün fərdi qaydada faaliyet gösteren, məsəl üçün qazet redaksiyaları, ondan sonra ictimai birliklər artık bir yere yığılmalıdır. Necə ki, Qərbi Azərbaycan icması yaradıldı, o vaxta qədər də ayrı-ayrı qurumlar var idi, ictimai təşkilatlar var idi, geri hökumət təşkilatları var idi. Bizim tövsiyəmizlə bir yerə artıq bu cəmləşdi və bu daha məqsəd yönlü fəaliyyət olacaq. O cümlədən bütün informasiya resursları, qazetlər, informasiya portalları, mən dediyim kimi rəqəmsal platforma və s. məqsəd yönlü şəkildə bir vahid konsepsiya və siyasət çərçivəsində aparılmalıdır və bunun əsas hədəfi bizim qayıdışımızdır. İndi böyük qayıdış proqramı icra edilir. Qarabağ üzrə indi vaxt gələcək. İnşallah ikinci böyük qayıdış proqramını da biz işləyəcəyik. Və fürsətdən istifadə edərək mənim haqqımda dediyiniz bütün xoş sözlərinizə görə təşəkkürümü bildirmək istəyirəm. Mən adətən 24 dekabr günlərində əvvəlki dövrdə məcburi köçkünlərlə bir yerdə olurdum. Doğum gününü heç vaxt qeyd eləməmişəm, ancaq ailə üzvlərimlə qeyd eləmişəm və hesab edirəm ki, bugünkü gün istisna deyil, yenə də ailə üzvlərimlə birlikdə qeyd edirəm. Yaşım olanda Ağcabədidə məcburi köçkünlərlə bir yerdə idim və onlara demişdim ki, gün gələcək və siz məni öz doğma diyarınızda qəbul edəcəksiniz, qarşılayacaqsınız, mən qonaq gələcəm sizin diyarınıza. Və o gün gəldi, o gündən 9 il sonra biz artıq Şuşadaydıq, bayrağımız da Şuşada dalğalanırdı. Və 60 yaşımı Cıdır düzündə qeyd eləmişəm. Ondan əvvəl azad edilmiş Hadrutda hərbi hissənin açılışında iştirak eləmişəm. Və bu ilin dekabrın 24-ü üçün əlbəttə ki, bəzi fikirlərim var idi. Bu da bir rəmzi məna daşımalı idi. Və hesab etdim ki, ən düzgün tədbir bax, bizim bugünkü tədbirimiz olmalıdır. Bir şey də deməliyəm, Qarabağ torpaqları işğal altında olanda illər keçdikcə cəmiyyətdə və ilk növbədə məcburi köçkünlər arasında müəyyən bədminlik əhval rühiyyəsi yayılırdı. Yəni artıq bunun təzahürləri görünməkdə idi. Mənim köçkünlərlə, onlarla görüşlərim olub və son illər görürdüm ki, onların ümidləri tükənir və bu təbii, mən bunu təbii qəbul edirdim. Təbii ki, onlara deyə bilməzdim ki, nə vaxt və necə və nə olacaq. Çalışırdım onları inandırım ki, gün gələcək. Ancaq bu təbii idi, çünki 30 ilin xəsrəti istər-istəməz hər bir insana mənfi təsir göstərmişdir. Artıq 2 ildir ki, biz müzəffər xalq kimi yaşayırıq. Bugünkü gündə bir də demək istəyirəm ki, əsas məsələ ondadır ki, biz gərək inamımızı itirməyək. Biz inanırdıq ki, qayıdacağıq. Mən bir gündə o inamı itirməmişdim. İnanmalıyıq və bu müqəddəs günü yaxınlaşdırmaq üçün iş görməliyik, fəaliyyətdə olmalıyıq. Onda istədiyimizə nail olacaq. İşğal dövründə hətta bir çox hallarda məndə də belə bir fikir artıq formalaşmışdı ki, dünyada ədalət yoxdur.
Ve eminim ki Azerbaycan halkının mütləq əksəriyyəti bu fikrə şərik idi. Çünkü bu dərəcədə ədalətsizlik bunu təsəvvür etmək çətindir. Yani biz haqlı olan zaman bizə qarşı bu qədər ədalətsizliyin göstərilməsi heç bir çərçivəyə sığmırdı. Ancaq inam və ədalətə inam insanların öz əllərindədir. Və biz ədaləti öz gücümüzlə şəhərlərimizin qanı canı bahasına, qazilərimizin fədakarlığı, bütün xalqımızın, ordumuzun birliyi sayəsində qazanmışıq, ədaləti bərpa etmişik, dünya miqyasında fövqəladə bir nümunə göstərmişik və həm bizim hərbi əməliyyatımız bugün indi dünyanın aparıcı ali hərbi məktəblərində öyrənilir, həm xalqımızın iradəsi, əzmkarlığı, əylməz ruhu bugün dillər əzbəri olubdur və ikinci Qarabağ müharibəsindən keçən bu iki ildən bir qədər çox bir vaxt ərzində mənim xarici həmkarlarımla çoxlu görüşlərim olub və deyə bilərəm ki, onların mütləq əksəriyyəti soruşur, necə oldu, necə siz bu qələbəyə nail oldunuz? Mən də deyirdim ki, bunu izah eləmək üçün gərək siz bizim həyatımızı yaşayasınız, bu 30 ili yaşayasınız, bunu necə mən təsvir edə bilərəm? İnam, birlik, ədalətə inam, gücünə inam. Ona görə bugün bu tarixi zəfəri qazanmış xalq kimi biz doğrudan da tamamilə yeni bir vəziyyət yaratdıq dünya miqyasında. İnamı itirilmiş xalqlar da bugün inanır. Bizə oxşamaq istəyirlər, bizim kimi hərəkət etmək istəyirlər, bizimlə məsləhətləşirlər. Ona görə bugün burada sizinlə bərabər 24 dekabr gününü qeyd edərkən mən bir də demək istəyirəm ki, biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, fəal olmalıyıq, işləməliyik və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçirdəcəyik və bu günü xatırlayacaq.